İrəvan növbəti dəfə Azərbaycanla münasibətlərin normallaşmasında özü üçün imkan pəncərələri saxlamağa çalışır. Axaras xəbər verir ki, bu fikirləri Rusiyalı politoloq, millətlərarası münaqişələr üzrə mütəxəssis Yevgeni Mikhailov deyib. İrəvanın irəli sürdüyü təkliflər arasında Azərbaycanın sadəcə olaraq sazişin imzalanmasına razılıq verməməsini təmin etməyə yönəlmiş bir çox erməni hilələr var. Məsələn, Qarabağın və orada yaşayan ermənilərin statusu adlandırılan prinsiplər. Eyni zamanda Qarabağda yaşayan ermənilərin Azərbaycan Respublikasının vətəndaşları olduğu faktı qalır. Ermənistanda kimin nə deməsindən asılı olmayaraq bu dəyişməzdir. Ən yaxşı halda Qarabağda, yenə Azərbaycanın daxilində mədəni muxtariyyət yaradıla bilər. Və indiki şəraitdə ATƏT-in Minsk qrupu ilə bağlı hilələr heç də işə yaramır. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Minsk qrupunun dağıdıldığını açıq şəkildə bəyan edib. Aydındır ki, İrəvan bu məsələni manipulyasiya etməkdə, Fransa və Amerika Birləşmiş Ştatlarını köməyə təhrik etməkdə davam edir. Amma bunun sonda nəticə verəcəyini düşünmürəm deyə ekspert bildirib.